Onda orada səs gedir şkalayla. Hündürdən danışacağım. Su. Maç başladı. Bəli. Oyuna başlayan tərəf Baku Sportingdir və üstəlik burada bir məqamda qeyd edeyim. Belə komandaladı. Qapıya doğru zərbəni izləyir indi. Ötürməsini də edir. Elməddin Hüseynzadənin ötürməsi sonrası qapı qarşısına bəlindi. Həsən. İkinci epizoddur ki o səhvə yol verir. İndi biz kəskin bir hər küzümü izləyə bilərdik. Amma komanda yolaşlarının qayıtmasını gözləyirik. Ötürməsi çox gözəl yerədi. Zərbə olacaqmı qapıya doğru? Və bu dəfə bəli Baku Sportingin qapçısı Cəfər Əlizadə. Kapı karşısına bu dəfə. Bəli, Royal Nəcəfovun başla zərbəsi. Qərib İbrahimov uzun illərin təcrübəsi. Baxaq, nə qərar verəcək? Bülvü özlərinə götürür və kapı karşısına ötürmə və budur, oyunda hesab açılır. Bəli, Məhəmməd Xəlilov fərqlənən futbolcudur. Baku Sporting axır istəyinə çatır və oyunda hesab açılır. Bəli, Baku Sporting komandası oyunda hesabı açır. Ülvi Quliyevin sağ cinahdan qapı qarşısına ötürməsini tamamlayan futbolçu 7 nömrəli Məhəmməd Xəlilov idi. Divar ötürmələri, bir-birini başa düşmə, burada hər şey var. Elgün Abbaslı qapıya doğru zərbə vurur Elgün. Bəli, Royal Nəcəfov indi çox gözəl bir zərbə vururdu. Elgün Abbaslı zərbə vuracaq mı Elgün? Bəli, zərbə də vurur, amma Mamqay mükəmməl çıxarır. Anlaşılmazlıq və indi cərmə zərbəsi Elgün Abbaslı tərəfindən yerinə yetiriləcək və Elgün cərmə zərbəsini yerinə yetirir. Ülvi. Top pələkin meydandadır. Xeyr, indi bəli. Bəli, hakimin final fiti səslənir və görüş başa çatır. Futbol üzrə Azərbaycan 2-ci liqasında Binə Qəsəbə stadionunda Baku Sporting evdə Şəki City'ni 1-0 hesabı